Akşamınız hayırlı olsun. Biz de koşturuk. Bizden önce değilen bütün tebriklere. Asif, kardeş gözün dolusu göresen. Allah sahibi olana hoşbaht dilesin. Hanı Taza Bey? Adeten böyük toyda uğrayırlar, balaca toyda olmuyor şey ama diyesin. Allah böyük toy nesip eylesin inşallah. Ben bu ailenin bütün böylerine, bütün aksakallarına, bütün analara, bazılara, hamına göz aydınlığı veririm. Allah nesip eylesin ki, bak bu bizim millet, bizim halk, bu ne kadar vatandan aralıda, soyuq yerlerde. Allah her birinin işini avant eylesin. Vallahi ben biraz haşiyeden kenara çıkayım, ben öyle gelir ki, heç kəs öz bəxtəvərliyindən, xoşbəxtçiliyindən, vətəndən ayrı qalmır. Hərə bir işin dalıca, hərə bir işin ardıca gedir. Allah hər birinizin işinə avand eləsin. Allah nəsib eləsin bizim də yolumuz bu tərəflərə düşəndə elə şatlıqlara, toylara. Vasif elə bir oğlandı ki, Vasif dünəndən bizi qarşılayıb, dünəndən bizə yer göstərib. Bu Vasif yox. Buna aidiyyatı yoxdur. Allah Vasifin ürəyicə versin. Mən çox rica eləyərəm məclis əhlindən bir ürəkdən alqışlayaq Səhəd balanı. Çox xahiş edirəm. Buyur, Vasif Əzimov'da bir təbriklərindəsin. Teşekkürler, var ol Təriz, çok sağ ol. Ben de koşularım, deyilen bütün arzulara, isteklere Allah mübarek eləsin. Adaşımın gözlere aydın olsun. Allah kısmet eləsin siz doğmalara, əzizlere, elə biz əmlere de. Akşamın hayırlı Allah saxlasın. Necəsin? Gel bura, Said, gel bura. Bir sözün var, Said, gel bura. Gel bura. Gel bura. Neçə yaşın var, ay Said? Dəqiq deyil yani. Böyüyəndə nə olacaqsan sən? Ya bu dedi. Hələ olacaqsan. Hələ bilmir. Sen bu dişə. Allah saxlasın Vasif. Gözün olsun görəsən. Allah saxlasın. Allah nəzərdən qorusun qardaş. Gözün aydın olsun qardaş. Qaralasın. Mutluyuk. Elə bir mühacır var. Əcəb toydu, əcəb ziyafətdi bu. Əcəb toydu, əcəb ziyafətdi bu. Dədə babalardan qalan adətdi bu. Dədə babalardan qalan adətdi bu. Əcəb toydu, əcəb ziyafətdi bu. Dədə babalardan qalan adətdi bu. Dədə babalardan qalan adətdi bu. Biz de geldik saydı tebrik eyliye. Vasif senin verdiğin davetti bu. Vasif senin verdiğin davetti bu. Ecep toydu, ecep ziyafetti bu. Dede babalardan kalan adetti bu. Küçük toydu, büyük ziyafetti bu. Dede babalardan kalan adetti bu. Teslim olacak, bugün kədər sevincə teslim olacak. İnşallah böyüyecek, bir məlim olacak. Soruşursan səyif böyüyəndə kim olacak? Atasına oxşasa kifayətdir bu. Atasına oxşasa kifayətdir bu. Ay dədə babalardan qalan adətdir bu. Şey toydu, böyük ziyafətdir bu. Uşaqlığından bir əlamətdir bu. Şey toydu böyüsü.
ziyafetti bu. Dede babalardan kalan adetti bu. Toydu böyle ziyafetti bu. Dede babalardan kalan adetti bu. Babalardan kalan adetti bu. Kişi toydu böy ziyafetti bu. Ay dostların qadasını almalıydık. Bu günə də bir nəzər salmalıydık. Deməli biz bu toyda olmalıydık. Hər bir zalın yasıdı qismətdi bu. Hər bir zalın yasıdı qismətdi bu. Ekşi toydu böyük ziyafətdi bu. Dədə babalardan qalan adətdi bu. Gözəl toydu, gözəl keftama. Hələ davam edir bizim təmtəra. Surqutdaki vasifə oldum qona. Təhlükəsizlik və zəmanətdi bu. Təhlükəsizlik və zəmanətdi bu. Kişi toydu, böyük ziyafətdi bu. Nənə babalardan qalan adətdi bu. Gözləri aydın olsun, böyüklərin gözləri aydın olsun. Onlardan aldığımız zərarətdir bu. Onlardan aldığımız zərarətdir bu. Kişi toydu böyük ziyafətdir bu. Dədə babalardan qalan adətdir bu. Ziyafetti bu. Dədə babalardan qalan adətti bu. Dədə babalardan qalan adətti bu. Allah mübarək eləsin. Var olasınız. Bir alqışlayaq balaca balana zəhmət olmasın. Var olasınız. Gəlçənləriniz var olasın. Buyur fəliyiz. Allah mübarək eləsin. Bir daha bu balaca uşaqlar bizim gələcəyimizdir. Bizim vətənimizin gələcəyidir. Allah qorusun bunları, Allah nəzərdən qorusun. Allah nəsib eləsin. Hamı böyüyəndə öz valideyninə, hamı öz valideyninə, öz vətəninə, elini obasına layiqli övlad olsun. Mən istərdim Said balamızın xətrinə, biz biraz öz uşaqlığımıza qayıdacaq. Vasif, gözlərin aydın olsun qardaş bir daha. Mən istərdim, düzdür, bugünləri Said biraz bizim uşaqlığımızdan fərqli böyür. Biz Vasif bizi qarşılayanda biraz Said. Biz Vasif ilə biraz dərdləşdik uşaqlığımız barədə. Vasif
çox belə gəngin notlara toxundu. Nə bilim, bir 15 il, 20 il bundan qabağı danışdı. Həqiqətən biraz dərd bölüşdürdü. Həqiqətən də bugünkü uşaqlar bizim uşaqlığımızdan fərqli böyüyürlər. Allah saxlasın bu alanların hamısını. Allah bunları min budaq eləsin gözündə. Qardaş, böyük toyun görəsən. Bir zamanlar mən uşaqdım, nə qəmim vardı, nə də qəm çəkməyə bir vaxtım olardı. Fikrim ancaq küçədə, məhlədə tindəydi. Göz deyərdim ki, nə bax məhlə dolardı. Yadımda axtadan düzəldərdi yaptama, məhlədə düşərdi dava dava parda par. O vaxt ki, oyunlar doğrudan da qəşəydi. Kaş o günlər əlimə bir də düşəydi. Yadıma düşdü uşaqlıqdakı gizləm qaç. Göz deyərdi gözünü kimsə yumar qaç. Ya da ovcunda biri nəysə gizlədərdi. Soruşardı demən alsın və deyim qaç. Ya onda, ya bunda, halva çörək dükanda. Uşaqlar bu cür nə düzəllər bir komanda. Ben öş, ben öşə, adam ben şeydi, kaş o günler elime bir de düşeydi. Biz uşaq vaxtı pulun fərqinə az vardık. Bu bilgum turba şəkillərini yığardı. Salka salka oyununda gətirib hamısın. Dəydi bir, indi iki şərti qoyardı. Yanımda taxtadan var idi samakatımız. Gözəldi o vaxt ki, oyunlarla həyatımız. Biri ortada qaldı, biri yetdi şişeydi. Kaş o gündə əlimə bir də düşəydi. Bir zamanlar mən uşaqdım, nə qəmim vardı, nə də qəm çəkməyə bir vaxtım olardı. Fikrim ancaq küçədə, məhlədə tindəydi. Göz deyərdim ki, nə bax məhlə dolardı. Gün oldu, ay oldu, il oldu, zaman oldu. O günlər, o aylar, o illər güman oldu. Ver yiyim, ört yatım, əcəb yaxşı peşəydi. Kaş o günlər əlimə bir də düşəydi. Gün oldu, ay oldu, il oldu, zaman oldu. O günlər, o aylar, o illər güman oldu. Ver yiyim, ört yatım, əcəb yaxşı peşəydi. Kaş o günlər əlimə bir də düşəydi. Alqışlar gəlsin, Parviz Bülbülə üçün. Çox sağ olun, çox sağ olun. Var olasınız. Məclisimiz davam edir, biz hələ buradayız.